Salam dəyərli TV Müsavat izləyiciləri, bizi Facebook və YouTube üzərindən izləyən tamaşaçılarımız, sizləri xoş gördük. Bugün 7 aprel 2021-ci il həftənin çərşənbə günüdür. Mən aparıcını Sevinç Tilman qızı ilə daha bir canlı debat verişində qarşınızda. Dəyərli tamaşaçılar, post-müharibə dönəmi öz sürprizləri və ölkə daxili problemləri ilə insanımızı qayğılandırır. Prezident İlham Əliyev oliqarxiyanı bitirir. Son nümunələr də işdən çıxarılır. Və qalanlarının isə səlahiyyətləri azaldılıb, imkanları minimuma salınıb, yenilərin oliqarxlaşmasını önləmək üçün nə edilməlidir? Köhnələrin, yəni 5-ci kolon adlandırılanların sabotajlarının qarşısını almaq üçün hansı addımlar atılmalıdır? Çünki işdən çıxarılan pullu və səlahiyyətli şəxslərin mal varlığı milliləşdirilir, bu baxımdan prosesə canları alınırmışcasına reaksiya verirlər əslində. Oliqarxiyasız hökumət modeli necə işləyəcək? Çarx dönəcəkmi? Suallardan biri budur təbii ki. Və eyni zamanda Robert Köçəryanın verdiyi son müsahibə Pozniya proqramına verdiyim müsahibədə çox maraqlı nüanslar açıqlayıb dəyərli tamaşaçılar. Orada qeyd olunub ki, Putin işə qarışmasaydı Azərbaycan Dağlıq Qarabağı bütövlüklə götürəcəkdi və həmçinin deyib ki, Ermənistan ordusunun hazırki vəziyyəti revanş haqda düşünməyə heç bir imkan vermir. Köçəryan həmçinin keçmiş Dağlıq Qarabağ muxtar vilayət rayonlarına daxil olan itirilmiş ərazilərin bəzi hissələrinin qaytarılması, ətrafında danışıqlar aparılmasında mümkün hesab edib. Yəni bu açıqlamalar ermənilər üçün bir ciddi siqnal olacaqmı və bunlara bizim cavabımız necə olacaq? Dəyərli tamaşaçılar, dolu bir gündəm var ölkədə. Mən sadəcə iki anonsu sizə verdim, çünki çox maraqlı bir debat olacaq yaxın dəqiqələr ərzində başlayır və iqtidar müxalifət debatıdır, ənənəvi klassik. Bugün bizim studiyamızın qonaqları Klassik Xalq Cəbhəsi partiyasının lideri Mir Mahmud Mirəlioğlu və yəni Azərbaycan Partiyasında milletvekili Siyavuş Novruzovdur, dəyərli tamaşaçılar. Ekranlarınıza yaxın oturun. Yeni Azərbaycan Partiyasının yapılanmasından sonra Siyavuş Bey də biz ilk dəfədir ki, söhbət eləyəcəyik. Həm ölkədəki problemlərə, həm oliqarxiya ilə bağlı atılan son addımlara, onların bitirilməsi üçün edilən cəhdlər istiqamətində atılan son addımlara, eləcə də post-müharibə dönəmində Azərbaycan müxalifəti ilə iqtidar arasında gedən proseslərə ümumi bir nəzər salmağa çalışacağıq. Çox maraqlı, enerjili və səviyyəli bir debat olacağını ümid edirəm. Sizdən də xahişim budur ki, ekranlarınıza yaxın oturasınız, verilişimizi hər zaman olduğu kimi bəyənib paylaşasınız bir neçə platformada. Təbii ki, rəy və şərhlərinizi də yazmaq şərtilə, çünki sizin rəylərinizi elə ekranın sağ küncündə görməkdəyəm artıq. O baxımdan siz yazdıqca biz də onları canlı-canlı oxumağa, qonaqlarımızı ünvanlamağa çalışacağıq. Maksimum, belə deyək, fəallıq gözləyirəm sizdən, bəyəni, paylaşım və təbii ki, öz suallarınızı yazmaq şərtilə. Bəylər, xoş gəlmişsiniz. Çox sağ olun. Sağ olun. Çox təşəkkür edirəm gəldiyiniz üçün və elə əslində mən girişdə cəmi iki anons verdim, çünki ölkə gündəmi çox qaynardı. Siz də bu ölkə gündəmini çox yaxından bilən bəli, dəyərli siyasətçilərimizdəsiniz. O baxımdan həm də sizinlə bərabər ölkəmizi bir sözün yaxşı mənasında bir kitab kimi vərəqləyəcəyik. Son bir sutkasını, son bir saatını, son bir həftəsini daha dəqiq desək. İndi isə istəyirəm ilk sualdan başlayım ki, biz girişdə də qeyd elədik onu ki, Azərbaycanda İlham Əliyev oliqarxiyanı bitirmək üçün addımlar atır. Mən öncə sizdən başlamaq istəyirəm. Nəyə görə? Çünki bu addım atan tərəf iqtidar tərəfidir. Müxalifət bu məsələlərə necə münasibət bəsləyir? Necə görür, yəni necə qarşılayır bunu? Son nümunələr də işdən çıxarılır. Gördüyünüz ki, Məhəmməd Əhmədzadənin nümunəsində baxmayaraq ki, daha bir başqa vəzifəyə çıxarılandan sonra təyin olundu. Yəni qalanların da səlahiyyəti azaldılır, imkanları minimuma endirilir. Sizin fikriniz necə prosesin bundan sonrakı mərhələsi nə vədidir Azərbaycan üçün, Mir Mahmud bəy? Başlanğıcda sizləri də Siyavuş bəyi də salamlayıram, izləyiciləri salamlayıram və hər zaman olduğu kimi Allahdan şəhidlərimizin qisasını almaqla onların ruhlarını şad etməyi bizə nəsib etsin. Bunu arzulayıram. Qazilərimizə qayğı və o cümlədən təcili şəfa arzulayıram. Ordumuzun müzəffər əsgərimizin qalib olmasını arzulayıram. Adətən gündən danışanda həm də günün bir tarixi əhəmiyyətini xüsusi qeyd eləmək lazımdır. Bugün Molla Nəsrəddin jurnalının 115-ci il dönümüdür. Çox möhtəşəm bir tarixi hadisədir və o tarixi hadisədir ki, sizi deyib gəlmişəm, ey müsəlmanlar. O şəxsləri deyib gəlmişəm ki, onlar bizə qulaq asmırlar. Və o zaman, yəni, o deyilənlərin ruhları şad olsun, Molla Nəsrəddinçilərin, Mirzə Cəlilin və hamısının. Bütün bu məsələlərdə, bu ötən müddətdə hər şey dəyişdi, zaman dəyişdi, tarix dəyişdi, dəyişməyən bəzi şeylər də oldu. Bu dediyiz məsələ o qədər ciddi məsələdir, amma sırf iqtidar məsələsidir, dövlət məsələsi deyil. Yəni kadr dəyişikliyi, hakimiyyətdir, özü belə istəyir, belədir. Görürsünüz ki, nümunəni çəkdiniz və Əhməd Əhmədzadə uzun fasilədən sonra, nə bilim, daha doğrusu uzun bir müddətdən sonra işdən azad olundu və elə bir sutka tamam olmadı, təzədən müşavir səhvləmirəmsə təyin olundu və maraqlıdır. Yəni, nə baş verdi ki? Heç bir şey də baş vermədi. Yerinə təyin olunan isə,
Yəni bunu dövlətimiz üçün deyil, amma hökumətin dediyim kimi öz işidir, özü bilər, o bizlə zəmanət almır, təqdimat almır, kadr dəyişikliyidir. Amma dövlət üçün bunların heç bir xeyri yoxdur bu dəyişmələrin. Dövlət üçün. Hakimiyyət üçün bir ayrıdır. Bizim davamız dövlət davasıdır. Məsələn, bu məşhur bu anonim şirkət yaxud bu MMC məhdud məsuliyyətli cəmiyyəti var da su melorasiya və s. və s. orada şikayətlər bilirsiniz də nə qədərdir. Demək olar ki, iqtidarın özü də şikayətçiydi. Bu və ya digər dərəcədə məsələlər vardı. Amma bunu dəyişdilər, hara apardılar. Daha məsul, daha təqdir olunması baş nazirə təyin edə bilərdi müşavir səfərimiz. Və belə, yəni bu onun adı nədir? Onun adını məncə tapmaq mümkün deyil. Tapmazadır həm də. Belə deyək. Amma həm də öz işləri də özləri bilərlər. Yəni məsləhət belə bilib İlham Əliyev buradan çıxarıb, deyək ki, məsləhət olub belədir və təyin eləyiblər. Amma bu məsləhətlərin, bizim dediklərimizin və yaxud indiyəcən Azərbaycan insanının dediklərinin heç birisinə qulaq kəsilmə yoxdur. Bax, indi sonra keçəcəyik, yəni gündəm öncədən bilirik də belədir, digər məsələlərə, digər dəyişmələrə, digər həbslərə, siz dediyiniz kimi o məhdudlaşdırmaya və s. Bunlara, axı bunları illərləndir, hər kəs deyir, yapçı da deyir, cəbhəçi də deyir, hər kəs deyir, vətənini düşünən, millətini, dövlətini düşünən hər kəs deyir. Bu deyilmə olduğuna görə bu qəribədir. Bax, o biraz bilirsizlərdir, orada bir məntiqi uzlaşma çətin tapmaq olur. Nədir məsələ? İlham Əliyev açıqlama verir ki, mənim dövrümdə dünyaya gələnlərlə 44 günlük müharibəni biz udduq. Doğru deyir. Amma həmin bu vaxtda onun hakimiyyəti dövründə dünyaya gələn insanların uşaq pulu 2006-cı ildə kəsildi. Bax, bu məsələ ciddi məsələdir də, düzdür mü? Və onların bəziləri ömrü boyu artıq, deyək ki, genetik olaraq olmayacaq da, övladı yoxdur, dünyasını dəyişdi, o şəhidlərə o qədər biz borcluyuq, onu sözlə ifadə eləmək mümkün deyil. Bax, o nə idi? Niyə onların o uşaq pulu kəsildi? Niyə deyək, bax, bunlar, orada adam tapa bilmir. Dediyi doğrudur. Faktiki olaraq doğrudur. Amma bizim dediklərimiz də doğrudur ki, bax, bu niyələrə cavab tapmaq lazımdır. Onun üçün bu məsələdə bu kadr dəyişikliyidir, yer dəyişmələrdir. Xüsusilə bir adamın özünün yer dəyişməsidir. Bir Mikaylov qoyublar Əhmədzadənin yerinə. Keçdiyi tarixi baxanda eləyəndə bu adamın o sahə ilə bağlı heç nə adı yoxdur. Siyavuş bəy bunu məndən çox-çox yaxşı bilir. Artıq bilir ki, məsələn, indi təyin olunanların əksəriyyətinə, nə qədər ki, bu administrasiyada məşhur adam vardı, belə bir iş görürdülər, vəzifə təlimatlarını onlara WhatsApp-la göndərirdilər ki, belə hərəkət eləyin. Bugünkü adamların əksəriyyəti vəzifə təlimatlarını bilmirlər. Tam məsuliyyətlə deyil, amma bunu. Yeni nazirlər var, ha. O yeni nazirlər vəzifə təlimatlarını bilmirlər. Allaha and olsun bilmirlər. Və bu işçilər var ki, orada mütəxəssislər var. Mütəxəssislər, uzmandırlar, işinin uzmanıdır. Onlar orada işləmək istəmirlər. Ona görə deyir, mahiyyəti üzrə bu adam mənə tapşırıq verə bilmir. Mən niyə orada işləməliyəm ki? Bu göz deyir ki, belədir. Yox, bunu belə eləmək lazımdır. Deyirsən, bəxtəvər oğlu bəxtəvər. Bu o iş deyil də. Sən düzdür, bildiyin başqa sahə var, bu gəldiyin yer var, təcrübən var, filan var. İngiliscəni bilirsən, fransızcanı, italyancanı bilirsən. Hə, bütün dilləri bilirsən öz dilimizdən başqa. Və sahənin mahiyyətindən başqa. Belə. Siyavuş bəy, oponentiniz kadr islahatlarla bağlı çox geniş, əhatəli bir rezümü verdi və açıqlama verdi və qeyd elədi ki, bunların heç birinin dövlət üçün heç bir əhəmiyyəti yoxdur. Bu əslində iqtidar üçündür və dövlətə də xüsusi bir faydası yoxdur bu məsələnin və Azərbaycan insanına qulaq kəsilmə olmalıdır və bəzi təyinatlar və oradakı təyinatların funksionallığı ilə bağlı şübhəli yanaşdı. Necə düşünürsünüz, necə qarşılayırsınız, xüsusən də Əhməd Əhməd nümunəsində? Bütün iştirakçılarımızın hamısını salamlayıram, sizi salamlayıram, Seyidi salamlayıram. Və deyilən fikirlərə də öz münasibətimi mən bildirirəm. Siz insanın taleyi haqqında, həyat tərzi haqqında məlumatı olmayanda hər şey deyirlər. Mənim haqqımda o qədər sözlər deyirlər. Heç kəs oxumur. Çünki mən hansı yolu keçmişəm, varanı getmişəm, vardan gəlmişəm. İndi Seyidi də həminki kimi. Yəni bu nazirlərin təyinatıdır, o birisidir, bu birisidir. Bunları bir oxumaq lazım. Mən bir-bir istənilən nazir haqqında sizə məlumat verə bilərəm. Hansı yolları keçiblər bunu? Bunlar axı elə-belə, dövlət elə-belə gətirib insanı təyin eləmir ki, bu vəzifəyə.
bir bakır, diyor biz bakırız, onlar bakmır, yok. Tamamıyla başka şey. Velayet Eyvazov, Dahil İşler Nazir. Serjantlıktan başlayıp o rütbeye kadar gelip çatıp, cezası gündüzü olmayıptı. Seher akşam ancak mübarizə aparıbdı bu adam. İndi Daxil İşlər Naziridir. İndi bunu deyirlər ki, Vilayət Eyvazov belə. Əli Nağıyev. Milli Təhlükəsizlikdir. Bəli. Gecə gündür, birinci gündən o sahədə çalışıbdır, işləyibdir, özü də təmiz adamdır, tərtəmiz. Gəlib çıxıb Qarabağ müharibəsində, birinci Qarabağ müharibəsində də, ikinci Qarabağ müharibəsində də və bunun əməyi əvəz olunmazdı. Yəni, budur. Eyni sahədə digərlərini də mən deyəcəyim. Siz Əhməd Əhmədzadəni dediniz, ona görə mən bir-bir bundan... Təhsil naziri. Təhsil naziri. Oxuyubdu, gücünlə pulu yığıb, xaricdə təhsil almağa gedibdi bu adam. Axı, sən bunun tərcüməyə halını oxumamsan, bilmirsən, yəni onu yaxından tanımırsan, deyirsən ki, elə bunu nazir qoydular, elə bunu söymək lazımdır. Yox, elə deyil. Sahil Babayev, əmək və sosial müdafiə nazirinin. Milli Məclisdə referentdən başlayıb qalxıbdı. O vəzifəyə, addım-addım, işləyə-işləyə. İndi kimsə bir dənə əmək haqqı cədvəlinə qol çəkməyən adam gəlir deyir ki, belədir. Müdafiə nazirimiz bizim, Zakir Həsənov. Addım-addım, məktəbləri qutara-qutara, belə deyim də, soğan çörək yeyək, bu adam gəlib çıxıbdır bu vəzifəyə. Bunun işçisi olmayıbdır, bunun atası olmayıb, anası olmayıb, kimsə gətirib bunu çıxartmayıbdır buna. Bu, öz əməyi nəticəsindən gəlib çıxıb. Bilirsiniz necədir? Biz bu mübarizə dövründə bunların hamısını görmüşük. Olur adamlar ki, göydən gəlir, düşür. Deməli, şeylə, özür istəyirəm. Nəm, yadımdan çıxdı, nəsə deyəm. Problem deyil, sonra yadınıza düşəndə deyərsiniz. Göydən düşən deyil. Göydən düşən adam. Yox. Turistinə, alpinistin fərqi var. Alpinist dağa addım-addım dırmaşır, seyid. Əlin atır, birindən ilan çıxır, birindən nə bilim, quş çıxır, yumurtası çıxır filan. Turistik gətirirlər, vertaliyyatdan qoyulur. Bugün vertaliyyatdan gələn yoxdur. Bugün onların hamısı turistdir, hamısı. Bir-bir alpinistdir, qalxıblar, bir-bir hamısı. Dil çaşar doğrusun deyər, dediniz ki, turistdir. Yox, alpinistdir. Yox, hələ gözünüz dediniz. Yəni, alpinist kimi zirvəyə dırmaşıblar. Dırmaşıblar, gəlirlər, çıxırlar. Bütün məmurların söhbət vəzifədə olanların nəzərdə tutur, deyil mi? Bəli, Əhməd Əhmədzadə, 30 il bu adam su təsərrüfatına baxıbdır. Bu, Azərbaycanın suyun əzbər bilir. Amma bu, deyir, yaratmaz vəziyyətdədir həmin sahə və bir çox ekspertlər də deyilir. Aşıb, indi bu su çəkməlidir mi? Su gərək ola ki, suyu verəsən, sen də bilir, mən də bilirəm. Məsələn, biləsi var o su çəkməyi, neyinəsin bu yazı? 30 kilometr bu kanal çəkməlidir ki, biləsi var o gətirib su çatdırsın. Olmur axı. Siz baxın, apanyentiniz də qeyd edir ki, yəni sadəcə bu şəxslərlə bağlı, vəzifədə olan məmurlarla bağlı hansısa bir ifadələri səsləndirmək, tənqidləri demək üçün onların keçdiyi həyat yoluna baxmaq lazımdır. Hər bir alpinist kimi, yəni sıfırdan başlayıblar, müəyyən yollar keçiblər, o baxımdan da bir qədər ədalətsizlik etmək olmaz deyir, həm də bu istiqamət. Fikir verdisə, məsələn, Əhmədzadədən qaçdı Siyavuş bəy. Amma 3 dənə nazirin adını çəkdi, qalanlarını çəkə bilmədi. Mən yeni təyin olunanlardan danışıram. Hamısını çəkəm. Və o adamların adını çəkdi. Mikaili. Mikaili hər şey şunası. Üzür istəyəm. Yox. Cəza verin, mən deyim. Cabbarov. Mikaili.
Mənim gözümün qabağında mən bu insanı görmüşəm ki, nə qədər əziyyət çəkdi. İcazə verirsiniz, mən danışım da vaxt indi mənimdir. Yox, mən ağa üzr istəyirəm. Heç kəsin haqqına girməyəm. Ağa üzr istəyirəm mən sizdən. Təşəkkür edirəm. Nədir məsələ? Məsələn, təhsil son 3 nazirin adını çəkdi. Birisi deməli pul yığıb oxuyubdu, normal. Belə şeylər ola bilər. Biz efirdən qabaq da 2 kəlmə söz danışdıq da, yəni bizim hər birimizin keçdiyimiz bir həyat yolu var. Hər kəsin özünün bir tərcümə halı var. Bir də bir yalandan yazılan tərcümə halı var. Tanımayan adam üçün qəriblikdə danışırsan ki, bax belə, bostan belə, bunlardır. Sahil Babayev haqqında, Təhsil Naziri haqqında, Müdafiə Naziri haqqında. Mən elə bu üçünün haqqında danışa bilərəm kifayət qədər. Daxili İşlər Nazirində adı. Daxili İşlər Naziri onun haqqında heç kəs heç nə deyə bilməz. Nə üçün? Onu görə doğrudan da elədir. Sıfırdan başlayıb, serjantlıqdan başlayıb, mühafizəçilikdən başlayıb, sürücülükdən başlayıb. Bu yolu keçib, burada bişib. Kim ona nə deyə bilər? Ramil Üsubov da belə idi. Yəni o daxili işlər. Əli Nağıyev haqqında. Əli Nağıyev də belədir, üzr istəyirəm. Amma da biz onun o digər tərəfinə toxunmuruq. Siz də toxunmadığınıza görə toxunmuruq ki, kim korrupsiya qurşanıb filan. Mənim bir arzum var. Arzum budur ki, Siyavuş Novruzova Allah uzun ömür versin, can sağlığı versin. Bu təriflədiyi nazirlərin həbsxanaya gedəndə də təriflərini versin. Tutulanda da, bax o indi demirsiniz ki, bu məsələlər başlayır, onda da. Bəs bizim nə qədər Heydər Əliyev, İlham Əliyev zamanında həbs olunan nazirlər var, məhbus həyatı keçənlər var, onlar gələndə təqdir olunanda az qala deyirdilər, bunlara milli qəhrəman adı vermək lazımdır, o belə, bunlar var, bunlar var və s. Bəs onlar unudur onları, yaxşıları heç kəs əlindən alan yoxdur ki, bu yaxşıdır, işləyir, işin bacarır. Ramil Üsubovun daxili işlər naziri kimi gördüyü, nazir kimi gördüyü işlərə kimsə bir qulp qoya bilmir. İnsan haqları başqa məsələdir, digər məsələlər başqadır. Bu adam nazirdir, daxili işlər naziridir, asayişi qoruyur, görəvini yerinə yetirir və s. Tərifləmək istədiyi, amma baş tutmayan Mikail Cabbarov. Mikail Cabbarov bütün sahələr üzrə mütəxəssisdir, Azərbaycanın təhsili bu gündədir. İndiki naziri mən tanımıram. Üzr istəyirəm, hətta o gün nəvəmdən soruşmuşam ki, təhsil nazirinin adını bəlkə sən biləsən, familiyasın filan. Mən bilmirdim, həqiqətən öncə məsəsən. Canlı yayımlar keçirir, daha yeni qərarlar verir. Amma Azərbaycan təhsilinin başında bu eksperimenti aparmaq olmaz. Doğru deyil bu. Hətta mütəxəssislər özləri də, yapıcı olan mütəxəssislər hətta deyirlər ki, məsələn, bu onlayn təhsil və yaxud bu məsafədən olan təhsil filan da bunlar fərqli-fərqli məsələlərdir. Bu məsələlər ayrıdır. Bütün bunların hamısı ciddiliklə hər kəsin həqiqətən təhsil nazirliyində pedagogun olmasını tələb eləyir. Deyək ki, nətər deyək, məmurun yox. O sırf pedagog olmalıdır. Və vaxtı üçün olub Mehdizadə rəhmətlik. Məsələn, Sovet zamanında indi hər kəs barmağın qatında birinci nazir kimi... Zahid Qarallamın vaxtında istəmişdir. Nəysə, bu ciddi bir... 55-ci ildə. Bu ciddi bir məsələlərdir deyə. Bu məsələlərdə biz bir var nomenklatura olaraq vəzifədə olan adam doğrudan doğruya gələn tapşırığı yerinə yetirir, baş üstə filan gedir eləyir. Bu ayrı bir şeydir. Müdafiə nazirimiz 44 günlük müharibədə. Niyə? Bəzi sahələr var, ona toxunmaq olmazdı. Niyə o adam görünmədi? Niyə Ali Başkomandan ona etimad eləmədi? Niyə bu məsələlər, bu niyələr var? Təriflə, soğan çörəyi yiyib, laf yaxşı. Kim soğan çörəyi yemeyib ki, indiyəcəm? Bu deməkdir ki, bu adam soğan çörəyi yediyinə görə. Bu adam bu sahənin adamı deyil. Bu adam bu sahənin adamı olsaydı, o polisdən gəlib də belə deyək ki, bizim müdafiə nazirimiz. Daxili qoşunların komandanı olub, o. Üzr istəyirəm. Yəni, bu indiki nazir kimi gəldi və oldu. Səfər Əbiyevin zamanında edilməyən yanlışları o elədi. Səfər Əbiyevə elətdirə bilmədiklərini ona elətdirdilər. Efirlərdə demişəm, deyə arxasında dururam, indi Siyavuş Novruzov buradadır deyə mən dediklərindən çəkinəcəyim, yox. Səfər Əbiyevin əli ilə ala bilmədiklərini, korrupsiyanı onun əli ilə aldılar. Müdafiə naziri belə oldu. Müdafiə naziri sərbəst olmalıdır, bizi müdafiə eləməlidir. Ordumuzun da, yəni Ali Başkomandan sonra ikinci adamıdır. Bu adam özündən sonraki adama bir kəlmə söz deyə bilmədi, bir təqdimat verə bilmədi. Bizim 44 günlük müharibəmiz baş qərargah rəisi kimi bir xainin və onu 10 illərdir deyirdik. Onun iştirakçı ilə və iştirakçı olmadan oldu. Haradan qaldı Zakir Həsənovun səsi? Niyə cınqırı çıxmadı? Niyə bu qədər məsələlər baş verir? Niyə birdən-birə, bax, o təriflədiyiniz müdafiə nazirinin özünün səsi çıxmadı ki, demədi, ay Ali Başkomandan, bu uşaqların, bu bizə qələbəni, bu alnı açıqlığı, bu qüruru, bu şərəfi bizə çatdıran adamları, bizi buna qovuşduran adamların maaşını kəsmək olmasın. Niyə demədi bunu?
Götü de açtı. Kestiler ve sonra. Verdi de. Ve yok, axı yerinde olsaydı. O pula bakır. O tarif. Seyde o pula bakmaz. Vermeliydi de böyle. Herhalde şimdi biz birbirimize mani olmayak ama böyle. Yok, ben. Ve bu adını elemeliydi. Adamlar, İlham Əliyevin hal hazır ki komandasında olan adamlar yerinde olmayan adamlardır. Yaxın zaman bunu bir daha sübut eləyəcək İlham Əliyevin başladığı proses var, məşhur proses. Aliqarxlar, digər məsələlər filan. Siz sağlığınıza görəcəksiniz ki, bugün təriflədiyinizi, sabahları mütləq görəcəksiniz arxasında nələr çıxır, nə korrupsiyaları var və ondan əlavə başqa nədir? Məşhur söz var da, deyir ki, bugün fərman, dünən fərman verən, bugün can verir. Və can verəcəklər bunlar. Və burada vəziyyət həddən artıq kritikdir. Tərifləməklə tərifli vəziyyət yaratmaq olmur. Tərifləməklə alınmır. Seymuş bəy, gerçəkdən də haqqını danışdığı şəxslər üzr istəyirəm. Yəni Mir Mahmud bəy dedi ki, yəni daha öncə də tərifləyən nazirlər var idi, həbsə getdiklərini gördük, icra başçıları var idi, qandallandıqlarını gördük, rüşvət aldıqlarını gördük. İndiki halda da yerində olmayan məmurlar var. Zakir Həsənovun adını çəkdi. Nəcməddin Sadıqov qalmaqalı var idi ölkədə, bilirsiniz, Dubayda görüntüləri çıxdı. Ondan bağlı bütün bunlar nədən xəbər verir? Biz ancaq bu gün əcər biz İşğal olunmuş ərazilərimizi təmin eləmiş isə Ali Başkomandanın rəhbərliyi altında. Bu müdafiə naziri haqqında o sözləri demək olmaz. Olmaz. Niyə? Sabah deyəndə ayıb olacaq. Olmaz. Bu tarixdir. Bu tarixdə yazıldı, getdi. Bu tarix. Azərbaycan Qarabağ döyüşlərində qalib gəldi. Düzdür. Təbii, hamımızın qürurumuzdur. Özdə məsələn, onun müqavilə ilə başqa məsələlərini biz almadıq. Biz onu döyüş ilə aldıq. İndi döyüşün də baş komandanı, ali baş komandandır. Müdafiə nazirdən müdafiə nazirdir. İndi biz axı özümüz gəlirik ermənilərə, belə deyək də, əsas veririk ki, bizim müdafiə nazirimiz işləmir. Amma işləməd kimi görünür axı. Bəyin dediyi odur ki, görünmədi 44 günlük savaşda. Gündə mətbuata çıxıb çıxış eləməlidir. Amma heç görünmədi. Müdafiə naziri çıxış, müdafiə naziridir, daxili işlər naziridir, milli təhlükəsizlik. Bunlar mətbuata çıxmamalıdır. Amerikada baxın, bir dəfə görmüsünüz siz. Onlar çıxıb bir dənə bəyanat versin və yaxud da cansıza çıxış eləsin, yox. Onların əvəzinə mətbuat xidməti məlumat verir və solan. Bundan da qutarır. Yəni, biz bu günləri dövlətimizin qoruyan, müdafiə edən insanlar haqqında danışanda biraz ehtiyatlı danışmaq. İndi keçirəm o birisini. Nəcməddin Sadıqov haqqında Seyid danışdı, düzdür. Nəcməddin Sadıqov baş leytinant olandan Qarabağ zonasında döyüşlərdə iştirak edir. Bunun haqqında məhkəmə hökmü olmasa, biz heç birimiz o haqqda söz deyə bilmərik ki, bu rüşvətxordur, bu korrupsiyonerdir, bu agentdir, xaindir, filandır, besmeçandır. Axı, mən hardan bilirəm, mən deyə bilmərəm. İndi üç adamı çağırın, gəlsinlər, cavab versinlər ki, harada görmüşsən mənim xain? Cavab verə bilərsən, yox. Bəs onunla bağlı müəmmə olduğunu qəbul edirsinizmi? Yəni, onun vəzifədə olması ilə bağlı, əməliyyat keçirməsi ilə bağlı, əməliyyat keçirdi dedilər Moskvada, o görüntülər nədən xəbər verir? Həmin adam Dubaya yenə deyiləm ki, bugün məhkəmə hökmü yoxdursa kimisi haqqında, mənim haqqımda, Seydin haqqında məhkəmə hökmü yoxdursa biz deyə bilmərik ki, kim. Yox, onu cinayətkardır deyə bilmərik. Siz amma hüquq elmləri doktoru, professorsunuz. Cinayətkardır deyə bilmərik. Amma əlimizlə tutulub 1-ci Qarabağ müharibəsində bu qələtləri eləyib. Kəlbəcərdə bunu eləyib. Ağdərədə bunu eləyib. Kəlbəcərdə o yancıqda işəndə hamısı Kəlbəcəri qoyub qaçmışdın. Nə danışırsın? Mən orada olmuşam. Ay Seyid. Ay Seyid. Seyid. Biz indi onu Zakir Həsənov və digərləri haqqında ona görə deyirik. Siz mənə dinləmədiniz. Ona görə deyirik ki, sabahları deyəndə deməsinlər ki, yıxılana balta vururlar. Deməsinlər bunu demədiniz. 10 ildir deyirik. Mən bu gün də deyirəm. Görürsünüz, yenə onun bu gün haqqında cinayət məsuliyyəti yoxdur. Amma mən deyirəm sözümü. Mən o populizm xatirinə demirəm ki, belədir. İnsanın haqqında, Nəcməddinin haqqında da, Rövşənin haqqında da, mən deyə bilərəm ki, milli qəhrəmandır Rövşən.
Rövşan döyüşlerden hamısından çıkıptı. Hamısından çıkıptı. İndi ne de onu kararı devlet verebilir. Onu hakimiyet verir. Aydın da İlham Əliyev söz dememişsiniz diyebilmezsiniz. Yok. Bəs parlamentariler bununla bağlı, Milli Məclis bununla bağlı bir mesele kaldırmalı değildi mi? Her hansı bir soru vermeli değildi mi? Qatı şəkildə. Biz bilmediğimiz mesele hakkında... Örgənmək için hiç olmasa kaldıra bilmezsiniz. Qarar kabul edə bilmezsiniz. Özün deputat olmuşsan. Olmuşam, millet vəkili olmuşam ben ama üzül istedim. Yani orada, yani doğru deyirsiniz de bilmediğiniz mesele hakkında hiç ne demezsiniz. Ama örgənmək niyyətinizdə yoxdur. Öğrenmeye için kaldırırsınız meseleni ki belədir. Məsələn bizim dediğinizə göre deyirəm ha, orduyla bağlı xüsusilə bir adam o kırmızı xətti onun əleyhinə danışa bilməz. Herkes özüne qadağa koyar. Vicdanı olan her herkes. Orduyla bağlı. Ama orduda olan baş verenlerle bağlı mütləq və mütləq deməlisən ki bu kusurlar aradan kaldırılsın. Biz zəfər paradı keçirdik. Zəfər paradı. O zəfər paradını keçirdəndə necə 44 günlük müharibə gəldi nəhayət Şuşa 9 noyabr Şuşa 10 noyabr bu bəyanat imzalandı nöqtələndi belə. Eləcə də zəfər paradımızda Abdullah Qurbaninin səsinin efirə verilməsi getməsi bizim zəfərimizi heçə indirmədi. Deməkdir. Yani yox idi bir adam. Sizin yapın içində bir nəfər belə bariton səsi olan ola bilməzdi. Şəmsəddin Əli zamanını gətirmək olmazdı. Yaxud sizin bizim kiminsə tanıdığımız bir adamı Abdullah Qurbaninin nə problemi var? Yox, Abdullah Qurbani kimi bir yaramazı zəfər paradına gətirib səsini vermək doğru deyildi. Abdullah Qurbanini hamı yaxşı tanıyır. Siz hamıdan yaxşı tanıyırsınız. Siz şəxsən. Şərurlular daha yaxşı tanıyırlar. Yani düzdür mü? O şarın medeniyet şöbəsinin müdürüsü ve arxeolojiya şöbəsi, ne bileyim ne. Yani deyirsiniz seçimler bəzən yanlış olur. Doğru değil bu seçimler, olmamalıdır. Olmamalıdır. İç müharibəni, üzül istedim. Levitanı ardan da bakmıyor. Var idi, Azərbaycanın en kadar levitanı vardı. Mesele nedir, üzül istedim. Yani bu yaramazı niye getirirsen oraya? Ayıbdır. İnsan hakkında elə. Vallahi elə. Andosun, özü bir iş olarak. Sen aksaklasan, saçın sakalını ağır. Ben öyle danışam. Bizim de Abdullah Qurbanını müzakir eləmirəm. Ben bir sözü Söz hanım, ben özür istedim, bir şey ben demeliyim. Ordu hakkında heç kəs danışmasın. Ordu hakkında danışmaq olmaz. Ordu öyle şeydir ki, ben iki orduda xidmət eləmişim. Bir Sovet ordusunda, bir Azərbaycan ordusunda. Sovet ordusunda Afganistan'a getmişim, döyüşlerden geçmişim, məktəb qurtarmışam vs. da indi bilir. Azərbaycan ordusunda da xidmət eləmişəm, birinci Qarabağ müharibəsinin veteranıyam. Ordu haqqında danışmaq olmaz. Orduda çatışmamazlıq olur, çatışmaz olur, o birisi olur, bu birisi olur, bu birisi olur. Bu hamısı insan həyatında, ordu da cəmiyyətin bir hissəsidir. Təbii. Amma məsələn, hər sən evdə çörəyin yoxdursa, üzr istəyirəm. Bəli. Üzür istəyirəm. Orduda da ola bilir ki, çörək olmur. Da məsələn, 3 gün biz vertaliyyət gözləmişik ki, qara çörək tollayacaq vertaliyyət göydən bizə. Biz o qara çörəyi götürüb yiyəcəyik. Bizim səsimiz çıxmırdı o vaxt. İndi bir dənə bunun yağı bir balaca o tərəfli olur, anasına zəng eləyir. O dəqiqə şey gəl. Yəni ki, orduda. Sən getdin orduya xidmətə, xidməti o axıra qədər eləməlisən, 4 dənə məktub yaza bilərsən, ev ova. Ondan sonra qalan şeylə. İndi hər gün deyir ki, mən onlayn qoşunum, mən falan kəsin, əmim qızımın toydu, mən onu təbrik eləm. Sən əsgərsən. O deməli sizin əvvəl dediklərinizin hamısının üstündən özünüz xətt çəkirsiniz. Deməli Zakir Həsənov yerində deyil. Mən əskərəmsə, məndə niyə telefon var? Yerindədir. Bəli, belə deyək. İndi bir halda ki, ordudan danışdıq, üzr istəyirəm. Yəni ordudakı çatışmazlıqları mütləq demək lazımdır. Nə üçün ordu bizim şərəf deyək ki, məsələmizdir. Ordu bizim dövlətimizi qoruyur, ordu bizim hər şeyimizdir və ona orada olan problemlərdən danışmalıyıq. 1997-ci ildə ordu ilə bağlı danışdı rəhmətlik Ziya Bünyatov, parlamentdə çıxış elədi. Dedi ki, mən təhqiqat aparmışam və indi bəlli oldu ki, bizim orduda hətta Braziliya kofesi var.
meyve quruları verirlər. Deyək ki, əriç qurusu, qayısı verirlər və s. verirlər. Bu sənədlər də var belə deyək. Və bunlar nə qədər deməli, orada nə mənimsəmə vardı. İndi siz bəlkə deyəndə xatırlatmaq istəyirsiniz sətir altı olaraq ki, oradan çox danışmayın, sizin də yolunuz gedər rəhmətli Ziya Bünyatovun ardınca. Bəzi məsələləri mütləq demək lazımdır. Bu günləri, bu gün tərtər məsələsi var. Yap, Milli Məclis tərtər məsələsi ilə bağlı mütləq və mütləq səsin qaldırmalıdır. Bir partiya kimi və Milli Məclisin özü də. Nə üçün? Üzr istəyirəm. Ola bilsin ki, bu danışılanların, deyilənlərin hamısı İlham Əliyev bir informasiya blokadasındadır və yaxud imkanları o dərəcədə də deyil ki, böyük imkanları. Amma da vaxt tapa bilmirsiniz tərtər məsələsinə baxmağa. Düz 32 gündür ki, tərtər məsələsi bir efirdə səslənir, amma düz 4 ildir ki, tərtər məsələsi gündəmdə var. Çeşidli məsələlər var. 12 bizə məlum olan, bəzilərinin dediyinə görə 22 ölüm məsələsi var. Bu öldürülənlər işgəncə nəticəsində öldürülənlərin əksəriyyəti bəraət alıb. Hətta qəbristanlıqda dəfn olunmasına icazə verilməyən vətən xaini deyən qəbristanlığın hasarından, çəpərindən kənarda basdırılanlar belə bəraət aldıqlarına görə təzədən qəbristanlıqda basdırılıbdı. Bəraət hökmləri var filan və başqa məsələlər var ciddiliklə. Niyə buna məsul olan şəxslər? Bugün mən Zakir Həsənovun adını çəkirəm, Nəzimədinin adını çəkirəm, siz deyirsiniz, indi məhkəmə qərarı yoxdur. Niyə bu adamlar məsuliyyət daşımırlar? Digərlərini bilmirəm. Bəziləri də mənə mesaj göndəriblər, materiallar göndəriblər, xüsusi xəbərlər göndəriblər ki, siz efirdə bizim adımızı çəkmişsiniz. Mən bilmədiyim adamın adını çəkmirəm, biz bir-birimizi tanıyırıq. Konkret olaraq da mən danışıram ona görə ki, işə birinci məsul müdafiə naziridir. Təbii ki, Ali Başkomandan bütövlükdə məsuliyyət daşıyır hamısına. Niyə buna münasibət bildirilmir? Niyə hamı qulağını, özünü eşitməməzliyə vurur? Və ya doğrudan da bəlkə kimisə qulağı çağırdı. Belə olmamalıdır. Buna mütləq və mütləq dəyişənməlidir. Mən indi buraya gələndə bir məktub almışam. Bu məktub Daşkəsəndən gəlibdir və Daşkəsəndə deməli bu axırıncı 44 günlük döyüşə gedən, döyüşdə iştirak eləyən və o cümlədən qayıdıb gələndən sonra belə deyək ki, salam. Mən Cəfərov Namiq Tofiqoğlu. İkinci Qarabağ müharibəsində könüllü olaraq döyüşə getdim. Füzuli Cəbrail Xocavənd istiqamətlərində canla başla vuruşdum. Füzuli istiqamətində sağ qolumun minamiyot qəlpəsi, qolumdan minamiyot qəlpəsi aldım. Daşkəsən icra hakimiyyətinə. İş istəyirəm, mənə deyir ki, iş yoxdur. Bir də deyir ki, mənə görə gedib vuruşmamısan ki. Harada istədi, işləyirsən, belədir, get iş tap. Meydan Ali müəllim, yəqin ki, bu icra başçısıdır. Bu sözləri mənə deyil. Əhəd abi evdə orada icra başçısı. Əhəd abi, Meydan Ali müəllim yazıb. Meydan Ali orada orqan dəlim müdürüdür. Hə, yəqin ki. Görürsən, əzbər deyirəm. Hə, yəni, üzr istəyirəm də. Bu adamın adını yazıb da belə. Belə nə qədər istəsəz müraciətlər var. Ona görə yox, ha. Adam gedib döyüşüb gəlir. Bax, indi, Seyid, üzr istəyirəm. Bir dənə şeydə o səhv danışdı da, məsələn, Meydan Ali Daşkəsəndə. Daşkəsən bilirsən ki, Azərbaycanın ən ucqar nöqtəsidir. İndi siz deyirsiniz ki, cənab prezidentin heç nədən məlumatı yoxdur. Mənim məlumatım var ki, Daşkəsən... Hədə, mənə sən məlumatı çatdırırsın. Yox, Daşkəsənin icra başçısı kimdir? Aydındır. Orada benim müdürü kimdir? Hədə, bir sən həmkarın... Keçmiş. Bəli, bəli, Milli Məclisin deputatı. Odur Daşkəsənin icra başçısı. Meydan Ali orada orqanda təşkilat şöbəsinin müdürüdür. Orada. Yəni, yaxşı, bunları bilirsiniz, bax bu adamın işini həll edə 4 rayonun döyüşdə işləyəcək. Biri bizə müraciət eləsin, biz onların həll edəyik. Mən onun adında sizə müraciət elədim, oxudum mən. İctimailəşdi bu məsələ və ümid edirik ki, həm müvafiq qurumlar, həm də Siyavuş bəy məsələyə reaksiya verər. Xatırladıram ki, 3000-ə yaxın insan bizi YouTube üzərində, 1000-dən artıq insan isə Facebook üzərində canlı-canlı izləyir. Onlardan da xahişimiz odur ki, lütfən izləməklə kifayətlənməsinlər, həm də bəyənib paylaşsınlar. Suallarınızı da görürəm, dəyərli tamaşaçılar, hamısını bir-bir oxumağa çalışacağım. Siyavuş bəy, baxın, kadr islahatlarından danışırıq. Bilirsiniz ki, artıq 2 MTN generalı da həbs olundu və yenidən bu həbslər yenidən gündəmə gəlir. Bilirsiniz ki, Akif Çovdarovdan Sübahir Qurbanovun əfv və azadlığa buraxıldıqlarının 1 ili tamam olan gün bu şəxslər həbs olundular. Necə düşünürsünüz? Bu həbslər Eldar Mahmudovu təhdid eləyirmi? 2 generalın saxlanması o deməkdirmi ki, bu dəstə nəsə hərəkətə keçibmiş? Yəni, bu prosesin arxasında... Çovdarov o digərləri azadlığa çıxmağı o xəstəliklə bağlı. 1 il tamam olub da, bəli. Bilirsiniz də, yəni bunu xəstəliklə bağlı bıraxdılar. Yaşı da o yaşı. Digərləri kimisə həbs edirlərsə, həbs olunmalıdır da, bu adam əməli salih deyilsə,
Deməli bu həbs olunmalıdır. Bunun başka variantı yoxdur. Xalqa əziyyət verirsə, xalqı dövlətdən narazı salırsa, bu adam öz vəzifə borcunu yerinə yetirmir. MTN məsələsi niyə aktuallaşır? Çünki dediyimiz kimi Eldar Mahmudov faktoru da var ortada. MTN generalları həbs olunur, Eldar Mahmudov toxunulmaz. Bunlar MTN-də, MTN-də. İstəyənlər hamısı professionaldır. Mən deyim ki, əlnağı evin başı olmağı ilə orada. Orada olan insanların hamısı professionaldır. Özdə bu son vaxtı siz təsəvvür eləyəndə müharibə gedir. Bu tərəfdən Avropanın Azərbaycana qarşı hücumu. O bir şey, bu bir şey. Azərbaycanda təhlükəsizliyi təmin eləmək. MTN ilə Daxili İşlər Nazirliyi bir il müddətində 24 saat yoxa 25 saat işlədilər. Ki, bir Azərbaycan vətəndaşına xəsar toxunmaz. Biz görmüşük metroların şeydə patladılması, nə bilim, o bir şey, bu bir şey. Metronun patladana azadlıq istəyirlər, təsəvvürün. 40 nəfər adam orada həlak oldu. Yəni bunların hamısını biz görmüşük. Bu günləri bunlar gecə gündüz mübarizə aparırlar. Biz onlara dəstək verməyə vəznə gəlib bunların haqqında başlayırıq danışmağa ki, bu bunu belə elədi. Sən bilmirsən axı, o niyə bunu elədi? Dedikləriniz mənə aiddirsə cavab verir. Aydındır, təşəkkür edirəm. Əslində məsələ cinayətkardır, həbs olunmalıdır, ortada cinayət işi var, tutaq ki, bu konkret maddələr var, o əsasda həbs olunub deyib, məsələnin üzərindən keçmək olarmı, yoxsa burada bir mübhəm var. Bilirsiniz ki, keçən həftədə biz sizinlə danışdıq, ölkədə bir xoşa gəlməz video qalmaqalı oldu. Bu işlə, bu həbslərin arasında... Mən onun, qoy, mən də öz münasibətimi bildirim, mən onun kəskin şəkildə əleyhdarıyam. Seyid də bilir, mən də bilirəm. Cəmil Həsən də məndən 10 il qonşu yaşayıb hökumət bağında. Yanaşı yaşamışıq. Onun uşaqlarını da tanıyıram, övlətlərini da tanıyıram, belə deyək, nəvələrini də tanıyıram. Belə şeyi vermək Azərbaycan iqtidarında deyil. Onu o tərəflərdə axtarsınlar. Hansı tərəflərdə? O tərəf, özlərinə yaxın tərəflərdə axtarsınlar. Yəni, Azərbaycan iqtidarı, Azərbaycan hökuməti elə şey etməz, heç vaxta etməyib. Siz hansı izi görürsünüz bu məsələdə? Mən onu Avropa izi görürəm. Erməni izi görürəm burada. Çünki insanı günü-gün orta çağı gətirdin, belə bir şey qoydun orta. Yenə deyirəm, bizim münasibətlərimiz çox kəskindir. Amma mən onun tərəfdarı deyiləm. Burada məsələ, buna keçməzdən qabaq Siyavuş bəyin toxunmadığı bir məsələ oldu ki, mən dedim, yəqin o da onun üstündə sükut ilə keçdi, tərtər məsələsinə mütləq münasibət bildirilməlidir. Sizin, yəni bizim münasibətimiz var, onsuz da bunu demişik və burada işgənciyə məruz qalan, təhqir olunan, qururu sındırılan Azərbaycan ordusunun üzvlərindən söhbət edir. Sıravi əsgərdən tutmuş, maxedən tutmuş, polkovnikə qədər. Yəni bu da bu cür təhqir olunan, işgəncə görən və öldürülən adamlar. Buna mütləq münasibət bildirilməlidir, təbii ki, hökumət bildirilməlidir. İcazə versənsə bir dəqiqə bildirim. Bu məsələ araşdırılır. Kimsə orada günahkardırsa, cəzasını almalıdır. Bir dənə bu məsələ ilə bağlı, necə bu əxlaqsız hərəkətlə bağlı dediniz? Hakimiyyətin də bu barədə açıqlaması var, Cəmil Həsənli və onun ailəsi ilə bağlı məsələ. Buna da münasibət bildirmək olar, tərtər məsələsi araşdırılır, bir dənə rəsmi münasibət bildirilsin ki, adamlar heç olmasa içi rahat olsun, bilsin ki, bu araşdırılır, nəhayət araşdırılır. Yəni, rəsmi açıqlama xüsusi deyil. Araşdırılır, bu məsələ, Seyid, araşdırılır. Bu məsələdə. Başqa şey yoxdur. Kimin günahı vardır, o cəzasını alacaq. Yox, deyilsin ki, araşdırılır, rəsmi məlumat yayılsın. Dövlət Təhlükəsizlik Xidmətinin, Müdafiə Nazirliyinin, Respublika Hərbi Prokurorluğunun birgə bəyanatı olsun, açıqlaması olsun. Nə üçün? Burada dedim, yadıma düşdü. Bu məsələnin arxasında birbaşa məsul şəxs Müdafiə Nazirliyinə yanaşı Xanlar Vəliyevdir, Hərbi Prokurorluğu.
vazifededir diye siz ondan danışmırsınız. İmparaklı bir cümle işte. Aa han, han. Yok. Hanlar, han. Ayşin. Generalların hepsi dedi, hepsi meslehetti, hepsi olunurdu. Takminen buna benziyor. Yok, ben dedim. Hepsi olanlar hepsi olunmalıdırlar. Böyle. Yani bu cür hepsi olundu, başa düşmedim. Bu niye mesela Sevinç Hanım dediği gibi, niye o Çovdarov'un böyle azad olunmasının il dönümünde bu generallar hepsi olunur. Böyle çıkır ki bunlar öyle mövsümü olarak, ardıcıl olarak demeli, biri diğerini əvəzləməlidir. Ona göre de mi? Niye Çovdarov kimi 65 yaşı ve üstə gəl olan məhbuslar vardı, bırakılmadılar. Çovdarov'dan artık xəstə olanlar vardı, bırakılmadılar. Bırakıldılar, bırakıldılar. 350 nəfər bırakıldı. Kalanlar var, üzr istəyir. Seyid, üzr istəyir, 350 nəfər bırakıldı. O bir demek, yani kalanlar var da. Bu ne matah idi ki mütləq onu bırakmak lazımdı. Bu general idi. İcazı ver. Çəksin. Xahiş edirəm. Və bizim dövlət təhlükəsizlik xidmətinin professionallığı ancaq və ancaq yəni bu rüşvətlə, korrupsiyayla bağlı həbslərlə mi kifayətlənir? Axı bizim təhlükəsizliyimiz də var. Xeyr. Mən professional deyəndə şübhələndim ki onların professionallığına. Əli Nağıyevin özünün rəhbərliyi ilə şəxsən kənarlaşdırılan, Namiq Abbasovdan sonra kənarlaşdırılan, biz de bu məmləkətdə yaşayırıq da, nə qədər mütəxəssislər var ki, uzaqlaşdırıldılar Eldar Mahmudovun zamanında. Nalə çəkirdilər o mütəxəssislər ki, hara gedək? Axı, gedə bilməzlər heç yerə. Hamısını götürüblər. Qaytarıblar hamısını. Bəli. Sağ ol, valla. Əgər belədirsə, mən alqışlayıram. Yəni, mütəxəssislər varsa, alqışlayıram. O mütəxəssislərin nəzərinə, o mütəxəssislərin nəzərinə, yəqin ki, bizə qulaq asırlar. Mən bir məsələ ilə bağlı açıqlama vermişdim canlı yayımda. Adın, mövzunun adını demirəm və davam edirəm. Açıqlama vermişdim, açıqlama ilə bağlı məşhur qurum, haqqından danışdığımız qurum mənə müraciət elədi. Və bu açıqlamamın istədi ki, davamı olsun. Bilirik ki, efirdə demək mümkün olanı efirdə demişsiniz. Demədikləriniz varsa bizə deyin. Və mən razılaşdım, görüşdüm onlarla. Razılaşdım, görüşəndə nə baş verdi bilirsiniz? Bir saat söhbət elədik, normal, mədəni, necə lazımdır elə, mən əski millət vəkiliyəm, siyasi parti rəhbəriyəm, bunların hamısı öz yerində. Qayıdıb gələndən sonra bəlli oldu ki, haqqında danışdığımız faktda adı keçən və YAF-ın rəhbərliyində olan adam həmin gün, həmin saatda mənə etiraz əlaməti olaraq bu professional, bu mütəxəssis, bu gözəl işçilərə, dövlət təşkilatı xidmətinə dirsək göstərərək çox böyük bir dənə iş gördü, bir proje elədi. Və bizim ikimizə, həm mənim şəxsimə ki, göstərdi ki, sən kimsən ki, mənimlə DTX-ya belə bu cür danışasan və deyəsən, məlumat verəsən, elə bir açılış elədi ki, o açılış düşdü dəftərə. Mən bilirəm açıqlamamı. Bəli, sən bilirsən. Mən də sadəcə izləyicilər narahat olmasınlar deyə dedim, əhəmiyyət kəsb eləmirəm. Sizin dediyiniz professionallığa bir dənə nümunə. Bu generallar məsələsi çox ciddi məsələdir, həbsi ilə bağlı. Ölkədə bilirsiniz nə qədər general var. Üzr istəyirəm, üzr istəyirəm. Generallar məsələsi, hər generala general demək olmaz. İndi mən onları... Bəs niyə onlara general verirlər? Mən döyüşçüyəm. Deyə olur da, indi vəzifəsinə görə, o rütbəsinə görə. Məsələn, polkun komandiri olmaq üçün mütləq general olmalısan. Yəni, bu orada yazılır. Necə ki, baş müəllim, müəllim, profesor. Burada da, orduda da belə sistem var. Deməli, hər yetənə general vermək olur. Yox. İndiki halda həbs olunanların general olması. Yox. Mən məsəlsin, həbs olunanlardan, məsələn, bir də Rövşən haqqında danışa bilirim. Ki, o mənim döyüş yoldaşım olubdu. Mənim milli qəhrəman olubdu. Milli qəhrəman 95-ci ilin martında olub. Bəli, milli qəhrəman olubdur. Döyüşübdür, o kişi döyüşüb. Ədalət naminə gərək danışaq da, indi haqqa ədalət. Siz deyirsiniz ki, biz tərifləyirik də şeyləri, indikiləri. Tutulanı mən deyirəm ki, döyüşübdür. Yəqin gözaltı nəsə eləmişsiniz ki, sizi nə təhlükə gözləyir. Bir yerdə döyüşmüşsünüz, bir yerdə də məhbus həyatı yaşayarsınız, iraq olsun. Harada olsa otururum, mənim Badalin tirməsində oturub çıxmışam. Ey Seyid, mənim Afqanistanla Pakistan sərhəddində, mənim üçün ona əhəmiyyəti yoxdur. Yəni döyüşmüşük bir yerdə. Azərbaycanın Qarabağın azadlığı uğrunda biz birinci Qarabağ müharibəsində döyüşmüşük bir yerdə. Döyüş yoldaşın unutmaq olmaz. Nə olur olsun da, indi hər halda. O nə eləyibsə, onu
prokurorluq bilər. Xanlar haqqında danışsın, Xanlar Vəliyev haqqında. Bəli. Xanlar Vəliyev Şəmkirin prokuroru olanda orduya bilirsiniz nə qədər kömək eləyib. Hardan tapıb onu? Xəzinə tapmışdı. Onların ailəsi çox böyük ailədir. Bilirəm, tanıyıram, qardaşlarını tanıyıram. Yaxşı tanıyırsan. Bunlar hamısı orduya elədiyi yardımı, o vaxtı ordunun işinə yoxdur. Heç geyinməyə ayaqqabısı yoxdur. Aydındır, aydındır. Ayaqqabısı yoxdur, sizin hakimiyyəti huzurundaydı. Ayaqqabısı yoxdur, əvəzində isə ayağı mütləq və mütləq öz torpağındaydı. Yox, hamısını vermişdi. Yox, Ruslar Qarabağda hakim deyildi. Qarabağa, Ruslar onda da hakim idi o vaxtı. Onlar Xocalı'nı kim törətdi? Ruslarla bir yerdə ermənilər, Rusun rəhbərliyini. Bəs Xocalı'nı kim saxladı, indi qoymadı alaq? Xocalı'nı biz alacaq. Alacaq da niyə almadıq, alırdıq da? Mən mərhələ mərhələ. Gördüm bir məqsədə çatırsan, tələsmə. Elə şey olur, döyüşü saxlayın, Seyid, tələsmə. Bu müharibə ilə bağlı və Ruslar Qarabağda hökmrandır. Atilsin, təkcə bir Mahmud bəy qabartmır. Qatı şəkildə. Qatı şəkildə. Onun protokolu tarixi protokoldur. Bəli, bizim əleyhimizə. Yox. Bəyanat olaraq. Bizim xeyrimizə. Bəs indi özümüz qalmışıq pis vəziyyətdə. Hamımız bir yerdə. Ali baş komandan da sıralı vətəndaş. Seyid, mən sənin sözünü uçasın. Buyurun. Onun protokolu tarixi sənət. Ermənilər ondan o tərəfə, bu tərəfə qaça bilmir. 200 il ermənilər azərbaycanlıları həmişə udub. Hakimiyyətdə olanların hesabına. İndi kimin hesabını olanların 200 il. Biz yeganə indi qələbə çalmışıq onların üzərində. Məsələn, biz onu müqavilə ilə alsaydıq, o effekti verməzdi. Biz onu döyüşünün aldıq. Azərbaycan əsgərinin, Azərbaycan xalqının, Azərbaycan dövlətinin gücün nümayiş elətdirdik. Biz bunların hamısını elədik. Biz almışıq. Lazımından da daha artıq almışıq. Biraz da artıq alacaq. O nə deməkdir lazımından artıq almışıq? Yəni biz öz torpağımızdan artıq almışıq. Yox. Biz Zəngəzur, mən Zəngəzuru nazarda tuturam. Hələ Xan kəndini ala bilmirik, Xocabəndi ala bilmirik. Laçay gedə bilmirik, Xocalını ala bilmirik. Onlar hamısı qaça-qaça gəlacaq, Seyid. Biz nə sual verim, ritorik. Bax, siz məqlubsuz, mən qalib. Yaxud əksinə. Nə tər olur ki, məqlubla qalib yenə də sonradan bir fəaliyyət göstərirlər, oturumda söhbət edirlər, imzalayırlar, görüşlər keçirdirlər, mavinlərin göndərlər. Almanya ilə bu Sovet İttifaqı nə tər oturdu bizim? Almanya ilə Sovet İttifaqı nə tər oturdu? İndi tarixçisən, uzun dördüklər. Başqa bir məsələdir. Almanya məsələ məqlub oldu, düzdür mü? Cıngırın da çıxartmadı ki, qutardı da, təslimçiliyi aktını imzaladı. Kim onunla görüşə gedirdi ki, kim neyinirdi ki, qutardı, ta gözlədi o vaxta qədər ki, ağıllı oldu filan, dünyanın aparıcı ölkəsidir. Biz isə neyinə deyə, biz, bax o tərifləyirik, ordumuz çox gözəl, kimsə, o 44 günlüklə bağlı bir kişi cıngırın çıxardıb, ordunun əleyhinə, əsgərin əleyhinə, qazının əleyhinə, şəhidin əleyhinə danışa bilməz. Sən onu görmüşdün, ola bilər sən görmüşsən, millət görməyib müdafiə nazirini 44 günlük müharibə zamanında, heç İlham Əliyevin yanında heç kəs görməyib onu. Yalnız gəlib atıb qələbədə olub, yox, oldu, ardı nə oldu, ardı, 44 günlük heç nə. Gəldi bir dənə, biz bir dənə bəyanatla o bütövlükdə əldə elədiklərimizi, şəhid qanlarımızın hamısını orada nöqtələdik. Rusiya yerinə yetirdi mi? Şərtləri yerinə yetirdi mi? Müddələri yerinə yetirdi mi? Erməni yerinə yetirdi mi? Yetirmir. Bu əsizdirəsin müxalifətin argumentlərdir. Yox, bu faktdır, özür istəyirəm. Sən siyasətçisin, gözəl də başa düşürsən, bilirsən bu şeylərin hamısı. Bu nə Ukraniyada, nə Gürcistanda, nə obrisində, nə bubrisində belə müqavilə yoxdur. Yoxdur. Bu bəyanatdır bir. Ziyanımıza bəyanatdır, üzr istəyirəm. Sizə bir cümlə deyirəm, siz davam edin. Qatı şəkildə. Yox. Qatı şəkildə. Yəni, Rusiya-Azərbaycana qarşı heç mi fitnə fəsadlar etmir, arxadan zərbə vurmur, ən az onu dəqiqləşdirir. Yox, o nəsə eləmək istəyir. Amma biz vaxtında,
kararımızı kabul ederdi. İcaza verseniz bir karar deyim. Ondan pis vəziyyət olabilirdi. Ne hiçbir vəziyyət pis olabilirdi. Ne olabilir? Gelin gelin o ihtimalları deyelim ki tamaşaçılarımız için aynı. Ben bir cümle deyim. Ben işte o barada danışmayacağım. Aha. Ama ondan pis vəziyyət olabilirdi. Gürcistan getdi, iki dənə ərazini tutdu. Ya da uzadı, hatırlayırsınız. Bəli. Avqustda. Sonra geldiler, çıxdılar Tiblis'e. Yaxşı, o zaman Şuşaya atılmış İskender M raketi sizi narahat edeyim mi? Məsələn, bugün Azərbaycan jurnalistlerin bir grubu... İskender istəmir. İskender, bilirsiniz, bizim hərbi jurnalistə çok büyük ihtiyacımız var. Hərbi jurnalist xüsusi fakültatda, bilirsən də siz, onu gərək oxuyasan, o silahları öyrənəsən. Mən NATO'nun, Şeybdə, Brüsseldə 9 dəfə konferansında iştirak eləmişəm. Bir ay, bir ay bizi apardılar oxumağa. Yeraltı gəmlər necə üzür, silah lazım, bəli, o birisin necə atır, nə bilim nə. Bunların hamısını izah edildi və bizə göndərdilər yeni olan silahları bizim internet saytımızı. İndi bizimkilər bilmir. İskender raketi artıq köhnəlmiş bir raketdir. İskenderin başlığı 300 kilometr uçan raketin başlığı gərək şey olsun, yadərin olsun da belə. O gedib bir yeri dağıdırsa, onun mənası nədir onu atmağın? O hərbi obyektlərə vururlar İskender. Deyirsiniz, bu İskender deyil. Belə çıxır. Ya İskender, köhnəlmiş İskender. Tamam, o zaman lap köhnəlmiş de olsa, kim atıb, niye Azərbaycanı hədəf seçib, hardan atıb? Heç uça da bilmədi İskender. Tamam bəy, ama hardan atılıb, bu sizi narahat edirmi? Yəni, dediyim ki, Azərbaycan jurnalistləri müraciət edirlər bu istiqamətdə, Rusiyanın Azərbaycandakı səfirliyinə və izahat istəyiblər. Bu populizmdir. Niye? İskender, o keçmiş Sovet İmperiyasının raketidir. Olabilir. Bu iki xüsusi məqam var deyim, biri bayaqdan deyirdim ki bir söz deyim, bir cümlə. Gün gələcək ki çox yaxın zamanda, indi onu deyə bilmərəm, amma o istiqamətdə kurs görünür. Deyir zaman da Rövşənlə oturacağım orada. Yox, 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 Allah eləməsin, qismət olmasın sizə orada oturmaq. İlham Əliyev 10 noyabr bəyanatı ilə bağlı özü bəzi açıqlamalar verəcək və bundan imtina eləyəcək. Onu da neyəcək siz bilmirəm. İkinci ciddi bir məsələ var ki, bu elə bu mövzuda, Kaçaryanın bayaqları siz o məşhur açıqlamasındakı cümləni xatırlatdınız ki, Putin işə qoşulmasaydı, qarışmasaydı. Bu çox şeydən xəbər verir. Hətta düşmən bunu deyir. Biz onu etməliydik və getməliydik irəli və torpağımızı Xan kəndində almalıydıq. Siz gözəl bilirsiniz ki, Xan kəndində bizim əskərlərimiz vardı, komutanlarımız vardı. Xocalını almalıydı, Xocavəndi almalıydı, bunları eləməliydik. Böyük bir şans idi. İndi digər bir şans var bu iqtidarın əlində. O da bu İskender raketinin qalıqlarıdır. Bundan istifadə eləməsə əgər, İndi ola bilər millət bağışlayır. Vallahi Allah bizi bağışlamaz. Bu iqtidarı Allah bağışlamaz. Neydi? İstifadə edib nə etməlidir bir mənim? Mütləq və mütləq bu məsələdən Rusiya qarşı istifadə olunmalıdır. Rusiya özü hələ deyir ki, araşdırma aparıram da. O əslində bizi aldatmaq üçün sakitləşdirməkdən ötürüdür. Biz nə araşdırmanı gözləməliyik ki, biz özümüz tələb eləməliyik. Dünya, o demirsiniz, Avropa bizə qarşıdır. Bizə qarşı olan Avropa ilə göstərməliyik ki, ya kişi, bu insanlıq düşmənidir bu Rusiya. Rusiya Azərbaycanın ənənəvi düşmənidir, klassik, əzəli düşmənidir və bu düşmənçiliyindən də əl çəkmir. Görürsünüz, dinc adamlara bu işi görür, Gəncəyəni bombaladı, bunları elədi. Bizim bu işdə təkcə siz dediyiniz kimi o hərbi jurnalistimiz yox, bizim ümumiyyətlə iqtidarımızda bir sıra sahələrdə professionallıq çatışmır. Uzun müddət iqtidarda olmaq məsələsi şərt deyil. Şərt dövlətin mahiyyətini bilməkdir. Nə olsun, mən danışıram belə, çıxan kimi deyək ki, bunu güllələmək lazımdır, İlham Əliyevin əleyhinə danışıb. Onunla iş düzəlmir ki. Düzələn iş odur ki, bu deyilənlərdən nəticə çıxardarsan. Azərbaycanda hər şey dəyişdi. Müharibə də dəyişdirdi məsələləri, yap dəyişmədi bir dənə. İqtidarın məsələlərə baxışı dəyişmədi. Çox yaxud da yenilənmə oldu. Yaxud da fərdin dəyişməsi deyil. Kafalar dəyişməlidir. Zehniyyət dəyişməlidir. Dəyişməlidir ki, kişi, bu məsələlərə bu cür baxmaq lazımdır ki, bu məsələ budur. Zamanında generallarla bağlı 95-ci ildə demişdim. İndi bu generallarla bağlı məsələ bir daha aktuallıq kəsb eləyir. O zaman 38 general
müraciət eləmişdi Milli Məclisə və mənim mandatımın alınmasını istəmişdi. Heydər Əliyevin və Rəsul Quliyevin səyi nəticəsində bu məsələ baş tutmadı. Onda da Heydər Əliyev məsələ birisiz neynəmişdi. Bax, buna bir aydınlıq gətirmək üçün deyirəm bunu. O zamanki konstitusiyaya görə, 95-ci ilin konstitusiyasından öncəki ilin sonunda qəbul olundu, 13 noyabrda. O konstitusiyaya görə təyinatlar da, işdən azad olunmalar da Milli Məclisdə təsdiqlənməli idi. Və Heydər Əliyev də bir nəfərə, bir polkovnika general vermişdi, göndərmişdi ora. Mən dedim, konstitusiya pozulur filan, cəmaat qulaq asmadı buna. 15 dəqiqədə adam orada tribunadadır. General dedim, bu polkovniki bura niyə çıxartmışsınız? Özüm bilərəkdən deyirəm. Dedilər, hə, Rəsul Quliyev dedi ki, siz nə danışırsınız, o generaldır. Dedim, o bizim üçün polkovnikdir. Ona görə ki, bizim axı nazirimiz var, o nazirə belə və s. və s. 15 dəqiqədən sonra gözünə döndüyüm həmin adam tribunada nə desə yaxşıdır. Dedi ki, bəs indicə aldığımız operativ məlumata görə, operativ məlumat indicə aldığımız, fikirlərsiz də ifadələrə və sədrət gömrük postunda iki nəfər Azərbaycan vətəndaşı saxlanılıb. Adı filanı, familiyası, atasının adı budur və hər ikisindən, birindən 12 qram, birindən 17 qram narkotik maddə tutulubdur. Hər ikisi Azərbaycan Xalq Cəbhəsinin üzvüdür. Mən soruşdum, ay cəmaat, bu deyir ki, indicə aldığımız operativ məlumat. Bu yalan danışır, biz aldadır, olmadı belə. Heydər Əliyev konstitusiyanı pozur, bu məsələ belə olmalıdır filan və aləm qarışdı bir-birinə. Bir-birinə qarışanda mən dedim ki, Azərbaycan torpaqlarının 20%-i işğal altındadır. Azərbaycandakı generalların sayı sahibsiz itlərin sayından çoxdur və əsl generallardan üzr istəyirəm. Çıxandan sonra bir general gəldi ki, bəs belə də, sən çox sağ ol dedim mənə, bəs belə də, dedim siz özü general sayısı, dedi hə. Dedim mən 1988-ci ildə sizin general Fraşkovuzla futbol oynamışam, Spitaka gedəndə, yəni üzr istəyirəm. Bizim bu qədər generalımız var, bu generalları da şükür Allaha ki... Olmalıdır da, hə? Olmalıdır. Hələ azdır, hə? Və bu qədər də həbs eləyirik. Seyid, olmalıdır. Kim qanunu pozursa, o həbs olunmalıdır. Mən bir məqamı sizdən soruşum. Siz bu məsələyə bir populizm olaraq yanaşdınız. Amma əslində məsələ nədir? Jurnalistlər də yazdılar ki, en modifikasiyalı raketlər ancaq Rus ordusundadır. Məsələ budur. Ermənistana verdikləri isə İskəndər E-dir, deyil mi? Siz bu məsələləri yaxşı bilirsiniz. Yəni, narahatlıq verən budur. Yəni ki, Şuşadakının nömrəsini də hətta yazıblar, 9M-700. Hərbi hissəsindən atıblar. Eləm, jurnalistlər bunu soruşurlar və narahatlıq doğranlar budur. Bu köynəlini bilirsiniz də, indi raketlərin müəyyən müddəti var. O köynəldikcə, onu utilizasiyada belə deyirlər. Ləğv eləyirlər. Deməli, ləğv eləməkdən də ötürü bizim torpaqlarımızı atırlar. Yox, ləğv eləyirlər. Yəni ki, artıq onun istifadə qaydası sıradan çıxır da. Necə, yağı istifadə qaydasının çıxdığı kimi. İstifadə müddəti sıradan. Bu da müddəti keçdi də, müddəti keçdi. Ona görə də onların hamısının, hansı ki, o atdılar, məsələn, İraqda 5000 bomba vırdılar, 3000-i partlamadı. Vaxtı keçmişdir. Buna pul xərc eləməli idi Amerika məsəlisində, onu utilizasiya eləməli də, ləğv eləməli. Dedi, ləğv eləyincə elə aparım atım, partlayar, partlamaz. Siz bu suala cavab verirsiniz. Yəni, o gərgin döyüşdə, belə raketin istifadəsi mənasızdır. O zaman hadisədə nə izi var sizin fikrinizcə? Yəni, dediyimiz kimi, rəqəmlər ortadadır, ehtimallar var ki, bu Rusiyadan atılıb, Rusiyanın gömrüdəki hərbi hissəsindən atılıb. Siz bunu, yəni, real hesab etmirsiniz mi? Mən onu real hesab etmirəm. Göstərdilər də orada, indi mən deyirəm də, Afqanistanda qulluq eləmişəm, mən onları görmüşəm hamısın. Onda İskəndər yox idi, ha? İskəndər o vaxtı vardı, İskəndər 70-ci ildən vardı. Siz bu suala cavab verərkən, bax, bu adı özdə müdafiə xarakterlidir, Rusun buradan o əhəmiyyətsiz bir şeydir. Mən Rusun müdafiəcə... Ordenizə, Rusiyadan atıb, ordenə görə eləyirsiniz, nəyə görə eləyirsiniz? Sən bilirsən ki, mən Rusun müdafiə elə bilirəm. Rusun ordenini aldığınıza görə bu cür müdafiə... Mən Sovet hökumətinin ordenini almışam. Yox, yox, sonra axı millət vəkili olaraq burada Rusuna dostluq filan... Sovet hökumətinin ordenini almışam. Yox, sonra, indi. O vaxtı verməmişdilər mənə. Qarbaçovun erməni tərəfdarları ordenimi mənim saxlamışdılar.
Ben de mektup yazdım, sonra araştırdılar. Araştırdılar Müdafiye Nazirliği için. O vaxtı mene ordun təqdim olunub. Sesleri Ali Sovetinin rəyasət heyəti qərar qəbul edib bundan ötəri. Maraqlı suallar var dəyərli tamaşaçılarımızın. Xatırladıram ki, 5000-dən artıq insan bizi canlı-canlı izləyir hal-hazırda. Çox maraqlı da rəylər və suallar gəlir. Bəzi tamaşaçılarımızın israrlı şəkildə bir məsələ ilə bağlı sizə suallar var. Zaur Əhməd adlı tamaşaçımız var. Mehriban Mehdiyev adlı tamaşaçımız deyir ki, imkan varsa Siyavuş müəllimdən lütfən soruşun ki, Daxili İşlər Nazirliyini məhkəməyə verməsindən Avropa məhkəməsinə qədər gedəcəyinlə bağlı bir açıqlaması var. Mən elə söz demirəm. Mövqeyi olmaqdan danışırsa Siyavuş bəy, niyə sona qədər mövqeyin üstündə dayanmadı? Təşəkkür edirəm. Mən elə söz deməmişəm. O mənim adımdan yazılmış bir məsələ idi. Bilirsiniz, indi görürəm ki, hərdən açıram ki, profilləri yaradırlar mənim adımdan. 3 tane yaxşı söz deyirlər, sonra dalınca başka şeyler koyurlar. Ama ekibimizde zeng var hal-hazırda. Ben böyle başlaştım ki siz onu təksib edirsiniz. AK Partiyanın lideri Tural Abbas'la hazırda. Haa, koy danışsın. Tural Bey, hoş gördük sizi bizim efirdə. Hoş gördük sizin xanım. Sizi de salamlayıram, qonaqlarınızı da salamlayıram. Teşekkür ederim. Mən için verişeceğimi baxıram. Siyavuş müəllim bizimle debata gelmedi için istedim. Məqamdan istifadə edelim, sual verin. Mənim maraqlı gələn nədir? Bilirsiniz, bugün anama həmin o raketlerin qalıqlarını göstərəndə bəyan elədi ki, rəhbərlik bizə yuxarıdan rəhbərlikdən tapşırıq gəldi və biz bu qalıqları göstərdik. Və orada siz də qeyd elədiniz, M modifikasiyalı raketlər olduğu vurgulandı və bu da Rusiya silahının, yəni eksportu yox, özləri üçün istehsal olunan raketlər olduğunu təsbit elədi. Dolayısıyla bu Rusiya silah sənayesinin keyfiyyətsiz olduğunu və hətta orada görürsünüz raket başlarının biri partlamamış qalmış. Yəni onun partlamadığını, işləmədiyini sübut edir. Mənə maraqlı gələn nədir? Siyavuş müəllim niyə illa Rusiya silah sənayesinin imicini xilas eləməyə çalışır və rəng yaratmağa çalışır ki, bunlar utilizasiyaya hazırlanmış, yəni məhs edilməyə hazırlanmış raketlər idi və mən sizə əmin edirəm ki, bu yaxınlarda Rusiya rəsmi orqanlarda bəyan edəcək ki, sən demə bunlar xüsusi belə deyək də saxlam gedəndə olan və məhs edilməyə hazırlanmış raketlər imiş ki, güya hansısa mafiyalar, silah qaçaq malçıları bunları qaçaq yolundan Ermənistana satıblar. Yəni burada əslində Rusiya silahının imicindən söhbət gedir. Rusiyanın imicindən söhbət gedir ki, bizim Siyavuş müəllim də onların imicini xilas eləməyə çalışır. Mənə maraqlıdır ki, Siyavuş müəllimin Rusiya silahının imicini xilas etməkdən marağı nədir? Teşekkür ederim, sağ olun. Minnettarım Tural Bey, sağ olun. Çok sağ olsun, çok sağ olsun. Teşekkürümü bildirirəm. Çok vaxtı çıxış edir, sizdə də müəyyən məsələlərə münasibətim bildirir. Gənc olsa da müəyyən ictimai siyasi proseslərdə iştirak edir. İndi Seyid ilə biz başqa dövrün adamlarıyıq, onlar başqa dövrün adamlarıdır. Ola bilər ki, bəlkə onlar daha yaxşı bilirlər, amma mən bu silahlardan başım çıxan adamdır. Mən bayaq dedim ki, mən NATO'nun 9 dənə Brüsseldə konferansında iştirak eləmişim, Şeybdə. Arif Məmmədov, o erməni. İndi adını da istəyir, qoydu, bəli, səfir olmayıb, o ömrü boyu səfir olmayıb, o nümayəndə olur, nümayəndə olur, bu Şamaroğlu ömrü yazır, o da orada Avropa İttifaqındaydı, Mirəmizə rəhmətdə getməyi heç bilmirəm, amma yaxşı səfir idi, sizlə bir yerdə deftat yoldaşı, bəli, yaxşı adamdır, çox yaxşı adamdır. Mən orada 9 dəfə o konferanslarda iştirak eləmişəm. Yəni, nəyə gətirəm? Mən bu silahları gözəl bilirəm. Mən Rus silahının bir dənəsi, iki dənəsi dünyada məşhurdur. Biri avtomatik kalaşnik, bir də tapançası. Qalan Rus silahlarının heç biri artıq yaramır. Dünya ölkələrində yaramır. Yəni, o İskəndərin özü də
yararsız bir şeydi. Ne samaliyottu, ne o birisiydi, ne bu birisiydi. Ben Rusya'yı müdafiye edemiyorum ki, Rusya silahını müdafiye edemiyorum. İki silahı var ki, o silahın əvəzi yoktu. Əvəzi yoktu. Bunu ne kadar yenisini keşf edirlerse alınmır. Bizi əslində bu maraqlandırmalı deyil. Rusya silahının keyfiyyəti, digər məsələlər, biz hərbi ekspert deyilik, mütəxəssis deyilik. Amma məsələ nədir? Üzr istəyirəm. Bizi Azərbaycanı maraqlandıran bu olmalıdır ki, hakimiyyət də buna cavab verməlidir mütləq. Bu tələb olunmalıdır hakimiyyətdən ki, anama vasitəsilə bu açıqlama verilir artıq. Amma dövlət səviyyəsində açıqlama olmalıdır ki, niyə Rusya bu raketi Azərbaycan ərazisinə atıb? Bunu Rusya atıb. Gümrüdən mi atıb, 102. ordudan mı atıb, Dağıstandan mı atıb, Xəzər dənizindən mi atıb, amma o atıb. Rus atıb bunu, Rus, Kreml atıb bunu. Məsələ budur, bunun üstündə dayanmaq lazımdır, onun hesabını sormaq lazımdır. Bizim indi media nümayəndələri başlanğıcda Sevinç xanım dedi ki, müraciət edirlər Rusiya səfirliyinə və s. ki, bundan hesabat istəyirlər. Siz də ona çox belə qeyri-adi bir münasibət bəslədiniz. İronik münasibət oldu, amma əslində xəbəriniz olsun. Başa düşdüyümüz budur ki, Azərbaycan siyasətində administrasiyadan icazəsiz media Rusiya səfirliyinin adını çəkə bilməz. Deməli, bu məsləhət olub ki, bu müraciət olunsun, bu addım atılsın. Doğru addımdır, mütləq və mütləq atılmalı. Amma jurnalistlər sizdən incəyə bilərlər. Yox, yox, mütləq atılmalı, doğru addımdır. Laf belə mən demişəm, daxili nədir ki, kim deyib? Bir jurnalistin özünün fikrinə gəlib, təxəyyülünün məhsuludur. Nə olar ki, və təqdir eləyə bilər. Amma bunu edilməlidir bu. Tələb olunmalıdır ki, Rusiya Azərbaycan ərazisinə işğalçı Rus qoşunları sülh məramlı gətirildiyi kimi bu raketi niyə atıb? Bunun sorğusunu versin. Dünyaya da car çəkməlidir. İlham Əliyev də bütün bizim uyğun strukturlarda tələb eləməlidirlər ki, Rusiya işğalçıdır. Rusiya Azərbaycan ərazisində özünün qadağan olunmuş, özünün atdığı silahları, satmadığı silahı özü satmayıb, özü atıbdır. İndi kiminsə boynuna qoyacaqlar da, bizdə bu işləri fərqarları var Azərbaycanda da. Bu tələb olunmalıdır və dünyaya da çatdırılmalıdır. Rusiya ifşa olunmalıdır bu məsələ ilə. Rusiyadan təziqlə tələb olunmalıdır bu. Seyyid. Üzr istəyirəm, sözünüzü kəsirəm. Bəzi tamaraçılarımız da deyir ki, Siyavuş bəy silahla bağlı çox məlumatlı deyil. Çünki İskəndər raketləri 2006-cı ildən istehsal olunur. Konstruksiya olunub 2004-cü ildə. Siz isə deyirsiniz ki, 70-ci ildən var. Lütfən deyilə Sevinç xanım, qeyd edin. İskəndər 70-ci ildədir. İndi o kimsə ara baxır, nəsə danışırsa, o internet uşaqlardır, onlar bilməzlər. Həm də Siyavuş bəy bu yadda qalan ifadələr işlədir, ona görə də. O da burada. Seyyid, qeyd elədiniz. Bax, o vaxtı da bizim haqqımızda döyüş gedən vaxtı, 44 günlük döyüşdə, dedilər ki, Azərbaycanda gəlib hansısa xarici ordunun nümayəndələri iştirak edir. Desin, düşmən deyəcək də bunu. Düzdür. Bəli. Cənab prezident də çıxış elədi ki, Sputnik-lə baxın, bunu müəyyən eləyin ki, burada xarici ordudur, yoxsa Azərbaycan əsgəridir, Azərbaycan oğludur, Azərbaycan vətəndaşıdır. Düzdür? Düzdür. Rusiyanın Təhlükəsizlik Şurasının sədri Narışkin. Mənim də dostumdur, Mecdifur. Sən Rusiyanın dostusun, ümumiyyətlə. O çıxış elədi ki, orada görünübdür beləncinə. Parlamentin sədri olanda biz görüşmüşük. Rusiya parlamentinin sədri. Amma cənab prezident dedi ki, belə şey olmuyor. Göstərin, bir dənə dünyanın ekranları göstərsin ki, Azərbaycanda xarici qüvvələr hansısa iştirak edib. Düzdür. İndi İskəndər raketində haradan atılıb, necə atılıb, bu top deyil ki, vırasan birinin şüşəsini sındırasan. Bu raketdir. Bu çıxanda, düşəndə hər şeyin məlumatı olur. İndi evə gedəndə, evdən çıxanda hamı məlumatı olan kimi, bu raketdir. Bu insan tələfatına yaradan bir şeydir. Bunu Sputniklərdə, ondan sonra göydə olan hamısı bunları çəkirdi. Çəkir bu. Bu məsələ ilə bağlı bir dənə də yekun söz deyirəm, üzr istəyirəm.
İskender raketi ilə bağlı, Azərbaycana atılması ilə bağlı, İlham Əliyevin Siyavuş bəy dediyinə görə, xatırlatdığına görə bu yadıma düşdü. O 44 günlük müharibədə etdiyi bütün çıxışlar hər kəs tərəfindən təqdir olunurdu, doğru sayılırdı. Orada bir xüsusi xətt var. O xətt ondan ibarətdir ki, xaricdən alınır, göndərilən silahlar və sairlər, bunları bilirik, bilirik belədir. Davamı da budur. İndi İlham Əliyev açıqlama verməlidir İskəndər raketi ilə bağlı. Elə ardıcıl olacaq da, məntiqi ardıcıllıq gəlir ki, o deyilənlər də oldu. Düzdür, 26 fevralda İskəndər raketi ilə bağlı fərqli mövqeyi var və o cümlədən İravanda da bu məsələ açıqlama verildi, Rusiyada bu məsələ dedi. Amma fakt faktlığında qalır. 2 apreldə tapılan bu raketin qalıqları sübut eləyir ki, Rusiya bu raketi atıb, çox yaxın zamanda da bəlli olacaq ki, hansı gün atılıb, o da bəlli olacaq, burada bir problem yoxdur. Və o cümlədən də hardan atılıbdır bu, bu bilinəcək. Bu bizə həyatı vacib məsələdir və Azərbaycan dövləti üçün, dövlətçiliyi üçün çox önəmli bir məsələdir. Rusiyanı bu məsələdə bizi saldığı vəziyyətdən çıxaraq, onun özünü bu vəziyyətə salmaqdan ötürü ən böyük şansdır. Seyyid, biz onunla məşğul olmalıyıq. Biz bugün məşğul olmalıyıq. Zəngəzur dəhlizinin açılması ilə. Biri digərinə mane olur mu? Yəni bunu da araşdırmaq, biz məşğul olmalıyıq. Qlobal işimiz nədən ibarət? Bizi o prosesdən uzaqlaşdırıb başqa prosesə salırlar. Bugün biz məşğul olmalıyıq Qazağın 7 kəndinin alınması. Bugün biz məşğul olmalıyıq Çərkinin alınması. Xocavəndinin, alınması ilə. Bəli. Bəli. Biz bütün fikrimizi düşüncəm, raket atıldı, qutardı. Bu məsələ bitdi də, yəni ki, bunu geri qaytarmaq, zamanı geri qaytarmaq kimi bir şeydir. Önləri biz başlamalıyıq ki, o dəhliz açılsın ki, bütün Türk dünyası birləşsin. Türk dünyası bir yerdə olsun. Bizim, məsələn, o dəhliz açılandan sonra qarşılıqlı ehtimat yaranacaq. Yəni, ermənilərlə, Azərbaycanlarla. Onlar bizim ərazimizdən keçirəcək, biz onların ərazisində, indi o vaxtı veriblər də Zəngəzur. Biz onların ərazisində Zəngəzurdan keçib Naxçıvana gedəcək. Zəngəzur bizim ərazidir. Bizim ərazidir. Birazdan deyəsən, deyəsən, Xocalıdan keçək, o da deyəcək. Mən reallıqdan danışıram, mən utopiyadan danışmıram. Bugünləri reallıq odur ki, hələlik onlardadır. Hələlik onlardadır da. Niyə onlardadır? 30 il bundan qabaq deyə bilərdin ki, Qarabağ niyə onlardadır? Niyə demirdi ki, daim tələb eləyirdik də, siz öz çapınızda tələb eləyirdiniz, biz də öz çapımızda deyirdik. Vəssalam, da indi aldıq da. Aldıq, yarınca aldıq. Aldıq da, aldı. Yəni, bunları biz bərpə eləyəndən sonra, Qarabağ özü qaça-qaça o qalan şeylər var, siz dediniz ha. O özü qaça-qaça gələcək Azərbaycana. Özü gələcək? Bəli, bəli, bəli. Mən sənə əmin eləyirəm. Bir dəfə Seyid, otururuq burada bir neçə ildən sonra. Bir daha bu məsələyə öz münasibətimizi bildirəm. Biz iqtisadi əlaqələrimizi gücləndirməliyik. Biz qurmalıyıq. Türkiyə sərhədlərini aşmalıdır Ermənistanın. Qaynayıb, qatışıb bunların hamısını həll eləmək lazımdır. Nə onlar köçəndə, nə biz köçəndik. Tamaşaçılarımızdan maraqlı suallar gəlir sizə və soruşanlar var ki, Siyavuş bəy, Rövşən Əkbərovla harada döyüşüb? Deyirsiniz ki, döyüşdə olmuşam onunla. Konkret harada döyüşmüsünüz deyə soruşanlar. Çox yerdə, mən indi onların adını çəkinlərim bax. Yəni sizdən sadəcə olaraq soruşmaq istəyirlər o baxımdan. O döyüşən insandır. Döyüşən insandır. Allah qapısını açsın. Qapısını açsın. Milli qəhrəmandır. Milli qəhrəman, Azərbaycanın milli qəhrəmanları. 95-ci ilin martında. 200 neçə nəfərdənsə, 208 nəfərdən biri də odur. Sağ qalan milli qəhrəmanların biri də Rövşən. 8-ci kilometrin milli qəhrəmanıdır. Ya, ya, ya. 1995-ci ilin mart hadisələrində. Dövlətçiliyi qoruyub da. Yox, yəni yerin deyirəm də, milli qəhrəmanlarından. Yəni dövlətçiliyi qoruyub. Haqsızlıq mı hesab verir səbsini? Yox, mən nə məhkəməyəm, nə prokuror. Mövqeyinizi soruşmaq istəyəm. Prokuror. Yox, sadəcə Allaha dua eləyir ki, həm də komitə sədridir və deyir ki, Allah qapısını açsın deyir. Amma bu hökumət bu məsələdə qapını nə zaman açacaq özü bilir. Yəni, mən o demək istəyirəm ki, mən bu adamı tanıyam, bu adam döyüşçüdür. İndi onun əməlinə mən cavabdeh olan insan deyiləm, amma insan kimi bilirəm ki, yaxşı insan.
Bana hiç türmede olan adam hakkında demez. Aydın da yakşı insan pis iş görmez. Şimdi ne meseladır? Artık o meseleyi ben karışabilirim. Tamaşaçılarımız yine sizden soruşurlar ki, sizi uzun müddətli görmürlər deyir, bəzi məsələlərlə bağlı mövqe bilmək istəyirlər ki, sizi niyə yaxın idarə heyətindən çıxardılar? Adınız Ramiz Mehdiyevlə paralel hallandırıldı. Sizi də 5-ci kolonun üzvü mü hesab edirlər? Sizi də hakimiyyətə təhlükə mi hesab edirlər? Nəyə görə? Qatı şəkildə, mən indi Seyid də bilir, mən təpədən dırnağa Heydər Əliyevsi. Mən Heydər Əliyevin yanında böyümüşəm. Onunla bir yerde gelmişim ve bu yolumu da ölene kadar devam ettim. Ona göre de Erdoğan Erden şehir deyir de. Doğru. En sevdiğim. En çok da Bakhtiyar Vahapzadan önünde. Ezber deyir güzel. Ona göre de Bakhtiyar Vahapzadan'ın çok güzel bir sözü var. Sözü var. Onun şehri var. Deyir ki, çox görmüşəm əylməyən başları, sular duruldu gördüm dibindəki daşları, çərxəfələk hər dəfə dəyişsə də tərsinə, əqidəmim heç nəyə dəyişmərəm mən yenə. Çox gözəl, çox gözəl. Yəni, bunu o tamaşasımızı, millətlərimizi bildirirəm. Mənim əqidəm Heydər Əliyev əqidəsidir, yolum Heydər Əliyev yoludur. Ve bu yolunda devam elətdirəcəm. Mən özüm getmişim. Ve Azərbaycanda yegane adamdır ki, heç kəs bunu demir, qeyd eləmir ki, ərzə yazıb özü çıxıb gedir. Mənlə Ramiz Mehdiyevlə, nə o birisi ilə, bu birisi ilə bağlı olmur. Mən ondan yarım ay qabaq Müsavat qəzetinə müsahibə verdim ki, mən gedəcəyəm, mən getmək istəyirəm. Yani bunun o toy qalmaqalı ilə heç bir əlaqəsi yoxdur. Belə ümumiyyətlə əlaqəsi yoxdur. Mən getmək istəyirəm, mən yorulmuşdum. Yenə deyirəm, mən uşaqlarımın sifatını görə bilmirdim. Səhər gedirdim, axşam gəlirdim. Heç eləyə bilmirdim. Yəni, nə bacımı görürdüm, nə qardaşımı görürdüm, nə öbürsünü görürdüm. Heç nə, səhər girdim 9-dan, gecə saat 11-də çıxcına. İş vaxtı bəlli idi 9-da. İş vaxtı qutarmaq qeyri-müəyyən vaxt idi. Toydan sonra siz özünüzə toy tutdunuz. Ya, ya, toy, insan toya gedirdi, Allah'ın önünə toy elə. Amin. Amma karantin də önəmliydi. Ve o toy qalmaqalından biraz sarsılmış çıxdınız mı siz? Allah'ın evinə toy qismət eləsin, xeyir iş qismət eləsin, evlatları bir-birinə qovuşsunlar. Mən bunu deyə bilirim, mən başqa şey demirəm. Mən xeyir üçün yaranmışam, mən pisliyi üçün yaranmışam. Yox, təbii, amma o prosesdən sonra sanki Siyavuş Novruzovun imicində, eləcə də onun siyasi potensialında, siyasi çəkisində bir dəyişiklik oldu deyən tamaşaçılarımız da var ki, o toyda olmasaydı, bəlkə bütün bunlar baş verməzdi, o yeni də yaxdı olardı. Onun məsələyəni, yəni bir toyla cəmatın bu boyda fəaliyyətin müqayisə edirlər, Seyid. Elə olur. Bu yap deyəndə Siyavuş Novruzov, Siyavuş Novruzov deyəndə yap nəzərdə tutulurdu. İndi yapsız. Ya Siyavuş, Siyavuşsuz yap necədir? Yap mənim ailə üzvümdür, Seyid. Hamısı? Hamısı, ailə üzvümdür. Yap mənim ailə üzvümdür. Mən, məsəlçün, istənilən... Siz orada rəhbərsiz də, ailəni rəhbərsiz. İdarə heyətindən çıxarıldı. İdarə heyətindən çıxarıldı. İstənilən rayona geçsəm mən, istənilən qapını döysəm, o qapı mənim izimə açıq olacaq, cəmaatına. Yəni, istənilən və gedək günü sabahlar. İndi yap mühakimə olunanda da siz o cür... Mən yapın mühakiməsində mən otururum müddəimlər kürsüsün. Eşq olsun. Mən otururum müddəimlər kürsüsündə və sualları deyirəm mənə verin. Eşq olsun, mən dövlət ittihamçısı olaram, böyük məmuniyyətim. Biz bir yerdə yadında da ittihamçı olmuşuq da. Olmuşuq. Ədilbəz Elçi bəylə Heydər Əliyevin məhkəməsində. Elçi bəyin məhkəməsində. Bəli, bəli. Biz bir yerdə, o tərəfdən olub, mən bu tərəfdən olmuşam. Mən Heydər Əliyevin vəkiliydim, Seyid də Əbəzbəz Elcibəyin vəkiliydi. İndi göydən niyə daş yağmır, ələ o? Niyə ki, niyə daş yağmır? Yox, ələ siz varsınız da göydən daşa ehtiyac yoxdur ki. Yaf varsa Azərbaycanda daş yağmaz. Mən Heydər Əliyevin vəkiliydim, o da Əbəzbəz Elcibəyin vəkili. Qarşı-qarşıya durmuşduq.
Mübarizə aparır. Yenə də qarşı qarşıyasınız. İndi yenə də qarşı qarşıyasınız. Bəli, bəli. Mən sizə çox təşəkkür edirəm. Əslində çox maraqlı bir müzakirə oldu. Əslində həm ölkədəki kadr islahatları, kadr siyasətindən tutmuş, yaxdakı proseslərə qədər, elə o raketə qədər, İskəndər raketi ilə bağlı müəmmaya qədər bu məsələnin hər biri ilə bağlı çox maraqlı, səviyyəli bir debat həyata keçirdiniz. Sizə təşəkkür edirəm. Dəyərli tamaşaçılarımıza da təşəkkür edirəm ki, 4000 insan bizi YouTube üzərində, 1000-dən artıq insan isə Facebook, toplamda isə 7000-ə yaxın insan bizi canlı-canlı izlədi. Onların hər birinə təşəkkür edirəm. Və əgər bu ana qədər bizim verilişimizi bəyənib paylaşmamışsınızsa, bəyənin və paylaşın, abunə olun kanalımıza. İcazə verir, sizə bir söz deyim təbii, mən. Təbii, təbii. Buyurun, son olaraq da hər hansı bir yer. Mən Seyid haqqında demək istəyirəm ki, mən ona o kişiyə böyük hörmətim var. Azərbaycanın müstəqilliyi yolunda mübarizə aparmış insandır. Ömrü boyu çalışıbdır, haqqı ədaləti deyibdir. Bu insan, bu gün o müxalifətdədir, əqidəmiz tamam başqa-başqadır. Da, mən bayaq Bəxtiyar Vahabzadədən misal verdim sizə. Əqidəmiz bu şey, amma bir-birimizə bizim hörmətimiz var. Hörmətimiz var. Hörmətimiz var, çünki o adam əqidəli adamdır. Əqidəli adam heç vaxt satqın olandı. Güzel. Sizin demək istədiyiniz bir sonluq var mı? Təşəkkür edirəm, sağ olun. Allah razı olsun. Bizim elə söhbətimiz də Azərbaycan sayağı oldu. Yəni, reallığımıza uyğun oldu. Arzumuz budur ki, biz bu dediklərimizi, qüsurları, yanlışları, xəyanətləri ötə bilək, keçə bilək, bundan qurtula bilək. Dövlətimiz daimi olsun inşallah. Ordumuz müzəffər olsun və bütün arzu istəklərimizi yerinə yetirək. İnanıram ki, bunu edə biləcəyik. Mütləq və mütləq edəcəyik. Qalan torpaqlarımızı da işğaldan azad edəcəyik. Əsgərlərimiz mütləq və mütləq özləri layiq olduğu səviyyədə olacaqlar. Bu narahatçılıqlar var, bəzi məsələlər var. Ciddi narahatçılıq törədən məsələlər var əsgərlərə qarşı, zabitlərimizə qarşı. Onlar da aradan qalxacaq və bunu 44 günlük müharibədə adı çəkilən, o dediyim o tərtərdə işgəncəyə məruz qalan insanlar məhz öz hərbi hissələrinə getdilər. Və məhz həmin komandanların rəhbərliyi altında döyüşə getdilər. Orada təhqir olunmuşdular, orada işgəncəyə məruz qalmışlar, orada çıxdaş olmuşlar, oradan ordudan çıxarılmışlar, qovulmuşlar, getdilər ora və orada döyüşdülər. Bu bizim böyüklüyümüzü göstərir və bizim qalib gələcəyimizin də işartılarıdır. Bu mütləq və mütləq belə də olacaq. Torpaqlarımızı da mütləq işğaldan azad edəcəyik. İnşallah. Təşəkkür edirəm sizə bir daha minnətdarım gəldiyiniz üçün. Çox sağ olun. Dəyərli tamaşaçılarımıza bir daha təşəkkür edirik ki, bizi diqqətlə dinlədilər, izlədilər. Dəyərli tamaşaçılar, sizinlə sağollaşırıq. Təxminən 40 dəqiqəlik fasilədən sonra yenidən bu efirdəyik. Hələlik isə sağ olun, salamat qalın.